mən ilk növbədə Tərtər əhalisini ləyaqətlə təmsil edəcəm parlamentdə. Onların daim yanında olacağım. Mən onlara bugün yalan vədlər verib, onları şinlikləndirici, bəzi namizədlər kimi şinlikləndirici vədlərlə aldatmaq istəmirəm. Çünki eşidirik ki, namizədlərə sual verəndə, kəndlərdə oranda insanlar soruşurlar ki, filan namizəd bizə deyib ki, biz artizan quyusu qazdıracaq. Biri deyib ki, yol çəkəcək. Digəri deyib ki, deməli, onların qaz problemini həll edəcək. Mən çalışıram insanlara izah edəyəm ki, bu o namizədlər ki, sizə bu cür vədlər verirlər, onlar sizə yalan vədlər verirlər və siz onlara inanmayın. Məhz elə o cür yalan, aldadıcı vədlər verdiklərinə görə də seçkidən sonra siz onları görməyəsiniz. Çünki o vədləri yerinə yetirmək bir deputatın səlahiyyətində deyil. Bir deputat yalnız və yalnız öz seçicisinə onu vəd eləyə bilər ki, onun səsi olacaq parlamentdə. Bir deputat yalnız öz seçicisini ləyaqətlə parlamentdə təmsil edə bilər. Bir deputat yalnız deməli, seçicisinin problemləri ilə maraqlana bilər. Yoxsa su çəkmək, qaz çəkmək, artizan quyuları vurmaq, bunlar ilk növbədə bələdiyyələrin məsuliyyətidir, işidir. Sonra icra hakimiyyət orqanlarının işidir. Ümumiyyətlə, infrastruktur layihələrinin həyata keçirilməsi bildiyimiz kimi birbaşa icra strukturlarının və müxtəlif orqanlarının işidir. Və yaxud da namizədlərin bəziləri mənim özümə bu sualı verirlər. Deyirlər, bizə söz verirlər ki, biz sosial yardım deməli, təşkil edəcəksiniz, seçicilərə sosial yardım söz verirlər. Bəziləri söz verir ki, onların işsizdirsə, işsizlik problemini həll edəcəklər. Bilirsiniz, bunlar deputatlığa namizədin yox, prezidentliyə namizədin bir platformasıdır. Bu səlahiyyətlər yalnız ölkə başçısındadır və bir prezidentliyə namizəd ancaq bu cür qlobal insanların bu cür problemlərini həll edə bilər. Çox təəssüf ki, bilərəkdən uzun illər belərək yaradıblar ki, deputatlığa namizəd gəlib bu kimi digər icra strukturlarının səlahiyyətinə aid olan infrastruktur layihələri həyata keçirməlidir. Ona görə də mən bəri başdan Tərtər əhalisinə hər zaman danışanda deyirəm ki, mənim ilk vədim odur ki, siz deputat görəcəksiniz. Çünki çox təəssüflər olsun ki, Tərtər rayonunun bugünə qədər deputatı olmayıb. Yəni, adı olub, formal olaraq deputat olub, amma özü olmayıb. Bugün biz kəndlərdə seçicilərlə görüşürük. Mən görürəm ki, Tərtərin bugünkü deputatının son 10 ildir Tərtərdə deputat olan şəxsi deputatlar üzdən, üzr istəyir, seçicilər üzdən tanımırlar və yaxud da onun adını bilmirlər. Ona görə də mən ilk növbədə onlara vəd verirəm ki, siz mən seçiləcəyim təqdirdə siz deputat görəcəksiniz, Tərtər deputat görəcək. İkinci vədim ondan ibarətdir ki, mən Tərtər əhalisini parlamentdə ləyaqətlə təmsil edəcəm. Üçüncü vədim ondan ibarətdir ki, mən Konstitusiyanın mənə, deməli, bir deputat kimi mənə verdiyi səlahiyyətlərdən vicdanla istifadə edəcəm. Onların öhdəsindən gəlməyə çalışacağım layiqincə. Dördüncü vədim ondan ibarətdir ki, mən bir deputat kimi icra strukturları ilə heç bir çirkin əməkdaşlığa getməyəcəm. Onlarla hər hansı bir çirkli əməkdaşlığım olmayacaq. Onların yanında dilim gödək olmayacaq. Onların yanında gözüm kölgəli olmayacaq. Və məhz buna görə də öz seçicilərimi deməli, layiqincə təmsil edə biləcəm. Və növbəti vədim oldu ki, mənim parlamentdə səsim gür çıxacaq. Deməli, aktiv olacağım. Daim seçicilərimin problemlərini qaldıracağım. Seçicilərimin problemlərini həm ölkə parlamentində, həm də ölkə rəhbərliyinin qarşısında daim qaldıracağım və onların həllinə çalışacağım. Bax, bütün bunları mən öz seçicilərimə səmimi şəkildə deyirəm. Və eyni zamanda deyirəm ki, sizin mənə ünvanladığınız şikayətləri mən vicdanla araşdıracağım. Hansı məsələdə yardımım dəyə bilərsə, bir deputat nə qədər, hansı dərəcədə öz seçicisinə qanunla verilən səlahiyyət çərçivəsində yardım edə bilərsə, onları tam şəkildə yerinə yetirəcəm. Ümumiyyətlə, bugünə qədər kəndlərdə və rayonun özündə nə qədər görüşlər keçirmişsiniz? Ümumi olaraq, hər hansı bir əngəllər yaradılıb mı görüş keçirilən zaman? Deməli, kampaniya başlayandan bugünə qədər mənə ilk olaraq əngəl mənim posterlərimin, təbliğat, təşviqat materiallarımın, plakatlarımın lövhələrə, qanunlu şəkildə seçki məntəqələrinin qarşısında ayrılmış lövhələrə vurulmasının qarşısının alınması ilə bağlı oldu. Yəni, iki gün mənə konkret şəkildə Dairə Seçki Komissiyası izin vermədi, mənə posterləri vurum. Səbəb isə mənim posterlərimin üzərində Müsavat Partiyasının və
hərəkət seçki blokunun emblemlərinin olması idi. Onlar mənə irad bildirdilər ki, siz müstəqil namizədsiniz, öz təşəbbüsünüzlə irəli sürmüsünüz namizədliyinizi və siz bunu, bu emblemləri, bu loqoları bura vura bilməzsiniz. Mən onları anlatmağa çalışdım ki, bəli, mən müstəqil namizədəm, heç bir partiyanın üzvü deyiləm və həqiqətən öz təşəbbüsümlə irəli sürmüşəm. Lakin bu iki siyasi təşkilat, müxalif yönlü siyasi təşkilat, hər ikisi 95 saylı tərtəb seçki dairəsində mənim namizədliyimin dəstəklənməsi ilə bağlı siyasi qərar qəbul ediblər. Müsavat Partiyası Söz Divanında hərəkət seçki bloku da öz deməli qərargahının iclasında bu qərarları qəbul ediblər. Və mən də o deməli qərarların bir mənə xeyri olsun deyə və onların dəstəyini əhalimiz hiss eləsin deyə mən onların loqosunu durmuşam deməli öz seçki təşviqat materialıma. Və bunun da səbəbi odur ki, onların tərəfdarları, onlara hörməti olan insanlar onların məni dəstəklədiyini bilsinlər və buna görə də mənə səs versinlər. Yəni, mən bir namizəd kimi tam qanunu şəkildə səs almaq üçün o loqoları ora vurmuşam. Və burada da mən izah eləməyə çalışdım ki, qeyri-qanunlu bir şey yoxdur. Bir namizəd özünə səs almaq üçün hansı qanuni vasitələrdən istifadə edirsə, mən onlardan istifadə etməyə çalışmışam. Onlardan biri də odur. İki gündən sonra, deməli, o maniyyə aradan qalxdı. O da necə aradan qalxdı? Mən ATƏT-in Demokrat Təsisatlar və İnsan Haqları Bürosunun uzun müddətli, Azərbaycandakı parlament seçkilərini müşahidə etmək üçün gələn uzun müddətli müşahidə missiyasının Tərtər Seçki Dairəsində məsul iki nümayəndəsi ilə görüşdüm. Eyni zamanda mən bunu mətbuatda işıqlandırdım və bunlar işə qarışandan sonra artıq, mənim o ATƏT-lə olan görüşümdən sonra, eyni zamanda mətbuatda işıqlandırma gedəndən sonra deməli mənə artıq problem yaratmayacaqlarını bildirdilər və zəng edib Səlahiyyətli nümayəndəmə dedilər ki, artıq postedləri vura bilərsiniz. Birinci maniyəni mən burada gördüm. Ondan qabaq imza yığmada maniyyə olmuşdu lokal səviyyədə. Məsələn, bir kəndin, deməli, səhv etməmişsə İsmail Vəli, deməli, kəndinin icra nümayəndəsi mənim üçün orada imza yığan şəxsləri hədələmişdi ki, siz məndən icazəsiz, namizəd, deməli, Əliyev Füqar Sabiroğluna burada imza yığdığınıza görə başınız ağrıyacaq. Bunu mənə xəbər verəndən sonra mən də rəsmi şəkildə Dairə Seçki Komissiyasının sədri Həmid Mehdiyevə telefonla məlumat verdim. O da dərhal bu məsələyə qarışacağını bildirdi və dedi ki, öz başınalıq olubdur, kimsə belə bir şeyi sizdən tələb edə bilməz. Ondan sonra bu məsələdə öz həllini tapdı. Mən o nümayəndəyə də baş salmağa çalışdım ki, bizim borcumuz deyil ki, o bir kənddən imza yığanda sizə biz məlumat verək ki, siz icazə verirsiniz gələk imza yığaq, yoxsa vermirsiniz. Yəni, qanun belə bir məhdudiyyət qoymur. Deməli, üçüncü maniyyə, bu bir neçə gün bundan öncə Yuxarı Qapanlı Bələdiyyəsinin sədri tərəfindən oldu. Səfərləməmizə Ələkbərov Suliddindir ad familiyası. Mən orada seçicilərlə görüşə gedərkən mənim bizim maşının deməli kəndə girdiyini gördü. Mənim ətrafımda toplaşmaq istəyən o seçiciləri görəndə onların birinə zəng gəldi. Daha doğrusu bir neçəsinə zəng gəldi. Biri lap mənim yaxınlığımda durduğuna görə mən onu eşitdim. Deməli o tələb elədi zəngindəki siz oradan dağılışın, niyə gedib ondan görüşürsünüz? Bunları mən eşidəndən sonra həmən şəxsdən telefonu aldım, ona başa salmağa çalışdım ki, sənin ixtiyarın yoxdur seçki prosesinə bu cür qanunsuz müdaxilələnməyə və o mənə ısrarla bildirmək istəyirdi ki, o bələdiyyənin sədridir və bir bələdiyyə sədri kimi bilməlidir kəndə kim girir, kim çıxır. Mən isə öz tərəfimdən ona başa salmağa çalışdım ki, sənin bələdiyyə sədri kimi vəzifən yol çəkməkdir. Kəndin yolu çox bərbat bir gündədir. Tərtər balaca rayon olduğuna görə dövlət və idarə müəssisələrində, dövlət idarə və müəssisələrində keçirilən yığıncaqlar haqqında məlumatlar rayon ərazisində tez yayılır. Çünki hər kəsin bir qohumu, bir dostu, bir ailə üzvü o idarələrdə işləyir. Və oradan gələn məlumatlara söykənərək bunu deyə bilərik ki, deməli, icra hakimiyyəti bütün dövlət idarə və müəssisələrinə tapşırıq verib ki, onlar seçkilərdə sahib alıyıla səs versinlər və seçkilərə qədər də sahib alıyıbın təbliğatını öz qohum, qardaşları və işçilər arasında aparsınlar. Bax, bunun özü çox ciddi qanun pozuntusudur və bununla bağlı artıq bütün rayonda bunu bilməyən adam yoxdur. Bu kimi təzyiqlər olunur. Sonra deməli, sahib alıyıbın kətlərdəki görüşlərini bələdiyyə sədrləri və icra nümayəndələri müşahidə edir. Görüşdə deyərkən, açığı görüşlərə onları aparırlar, amma görüşlərə insanlar gəlmir, gələnlər də onu etirazını bildirir.
Amma bütün bunlara baxmayaraq kənddə hörmətli şəxslərin, kənd ağsaqqallarının evlərinə həmin namizədi, deməli, icra nümayəndələrinin və bələdiyyə sədrlərinin müşayiəti ilə aparıb onlara ciddi şəkildə seçkilərə həmin o dövlət strukturları müdaxilə edərək, qanunu pozaraq hakimiyyətin dəstəklədiyi namizədə, deməli, kömək olurlar.